məlumat gəlirdi ki, müharibə başladı, amma dəqiq vaxt bilinmirdi. Minamet fronda əyləcəm, yenə qalxıram, bir dənə məqsəd ora çatmaqdır. Haradasa 2-3 kilometr qayalıqların üstü ilə 2 saat yaralı qaldı neytralda. Bu eşitdikləriniz hər hansısa filmlərdən deyil. Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində 30 illik həsrətinə son verdiyi müharibənin canlı şahidinin danışdıqlarıdır. İkinci Qarabağ müharibəsi bizlərə bu torpağın yetişdirdiyi minlərlə oğulları tanıtdırdı. O oğullardan biri də Lerik rayon sakini Qəniyev Mirfaiq Cəlaloğludur. O döyüşlərdə sanitar təlimatçı olduğunu və necə çətin şəraitlərdə yaralıları daşıdığını, gördüyü dəhşətli vəziyyəti və ordumuzun bir tarixə düşəcək qəhrəmanlıq salnaməsi yazacaq olan döyüşlərindən öz gördüklərini Kanal 13-ə danışdı. Mirfaiq kanalımız vasitəsilə də Lerik rayon icra hakimiyyətinin başçısına müraciət etdi ki, ona bir torpaq sahəsi verilsin və orada bir idman zalı tikərək ölkəmiz üçün sağlam nəsillərin yetişdirilməsinə xidmət etmək istədiyini də deyib. Biz də bu istəklərə qoşularaq ümid varıq ki, Lerik rayon icra başçısı nəzərə alacaq bu istəkləri. Daha ətraflı Mirfaiqin öz dilindən eşidək. Mirfaiq Qəniyev Cəlaloğlu, Lerik rayonu Sos kəndindən. Biz Daşkəsən istiqamətində idi. Azərbaycan ən çətin yeri oradır, Daşkəsən istiqaməti. Həm yüksəliyinə görə, həm də ki, qarı olduğuna görə. 26-cı günü bizə məlumat gəldi ki, hamısının çölə, səngərlərə döyüş müharibə başladı. Birinci bizə inandırıcı gəlmədi. O qədər tez-tez məlumat gəlirdi ki, müharibə başladı, amma dəqiq vaxt bilinmirdi. Biz tibb məntəqəsi idi, sanitar təlimatçı idi. Getdi sanitarkalara, hərə qayaların dibinə əmri gözləyirdi ki, başladıq. 27-ci günü səhər. 7-də məlumat gəldi ki, müharibə başlayır. Üçə özümüzdə səsləri eşitdi ki, qırıcılar qalxdı, minamiyyotların səsi. Rabitə ilə bizə məlumat ötürdülər ki, yaralı var. Heç müharibə başlamamışdan yarım saat keçmədi, dedilər yaralı var. Bizdə də hinal postu var, ən yüksək postumuzdur. Getdiyorlar. Müharibə başlamamışdan heç 20 dəqiqə, yarım saat keçmədi. Mart Əvəkiloğlu yaralandı. Getdi Hinala, o Hinalda da elə bir yer var ki, erməni oranı görür. Sərhəd qoşunları, bizim öz batalyonumuz ora yığılmışdı. Oranı minamiyyatla vururdular. Yaralanmaq çox oldu. Getdi ora bir gizirimiz var idi. Gizir Yusubov, başlıdır Yusubov. İntensiyaya çıxdı, çox əziyyət çəkdi. Bir oldu, bir mən oldum. Getdi Mart Əvəkiloğlunu çıxartmağa, gizirimiz də biraz yaşlı idi istər istəməz. Dedi, tək ki, çıxarda bilərsən onu, dedim, çıxardıram, problem yoxdur. Prosto bronjet ağır olduğundan orada yüksəliydi, qayalıqdır. Bronjeti çıxartdım, üstündən hava çıxartdım, bir dənə bulyodu. Başladım Martı Vəkiloğlunun yanına qaçmağa. Gedə-gedə də minamiyyatı vururlar. Minamiyyat fronda əyləcəm, yenə qalxıram, bir dənə məqsəd ora çatmaqdır. Gözümüz istər-istəməz ilk vaxtda heç kim deyə bilməz ki, qorxu olmur. İlk vaxtda hamı da qorxu olur, istər-istəməz minamiyyatın səsindən gəlir yanına düşür. İlk vaxtda təcrübəsizlikdən qorxu olur. Gedim Artəbəşoğlunun yanına çatdıq, gördü ki, qalıb. Özü deyir, siz gedin, mən qalım burada, deyir, mən narahat olmayayım da, ağır yaralı deyəm. Amma ayağı 4 yerdən qəlbə girmişdi, qan deyanmadı. Sərhəd qoşunlarında da 2 dənə maxəsi gəldi, mənə kömək elədilər. Haradasa 2-3 kilometr qayalıqların üstü ilə adi yolla getmək asandı, yaralını daşımaq asandı, qayalıqlarla getmək çətindir. Getdi Marit Əvəkiloğlunu çatdırdıq, elə Marit Əvəkiloğlunu çatdırmışdıq ki, gördüyü qışqırlar ki, yenə yaralı var həmin yerdə, postun altında. Həmin yerdə dalbadalı, elə bil ki, avtomatdan ateş açıldı, minamiyyat. Birinin qolu sınmışdı sərhəd qoşunlarda, onu da gətirdi. Kəşfiyyatımızda o qədər onları, yəni ki, biz ciddi almırdıq ki, ermənilərdə. Gündüz vaxtı kəşfiyyatımızı posta salmışdılar. Bizim, yəni ki, kəşfiyyatçılar gündüz vaxtı posta girmişdir. Adətən ya gecə vaxtı, ya da səhər, hava qaranlıq olanda gedirlər. Dedilər ki, snayperlə bir maxımızı vurublar. Ya gizliydi, ya maxı, onu dəqiq tanımırıq, bizim bölmədən deyildilər. Neytraldan onu gətirmək lazım idi. Getdi neytraldan, onu da düz 2 saat yaralı qaldı neytraldan. Sonra getdi, onu gətirdi. Gündüz vaxtı bizim haradasa 100-ə yaxın kəşfiyyatçımız getmişdi posta. Cəmi bir dənə yaralı çıxdı onlardan. Bütün postlar onları görürdü, hamı onları görürdü, ermənilər. Amma heç biri o qədər ateş açdılar, onları vuranmadılar. Düzdür, həmin vaxtda
ala bilməsəydi, yəni ki, biraz çətinlik oldu, gündüz vaxtı girmək, hər insan ona risk eləmir. Bizim hərbi hissədə kombat var idi bir dənə. Tabor komandiri Mahi. İkisi bir yerdə getmişdilər. Hücuma Səncənin, erməni üçün Səncənində idilər. Gedirdilər postu götürməyə. F1-i açıblar ki, qabaqdakı kazarmaya açsınlar F1-i. Biri çıxıb deyib ki, bizim formada. Bizim dildə mən sizdənəm, gözləyin, gözləyin. İstər istəməz insanda reaksiya yaranır ki, bu bizdəndir. Bizim dildə danışır, bizim formadandır. Elə qayıdıb Mahi demək istəyib ki, deyən bu bizdəndir. F1-i açıb tullamışdı Səncərə. Kombatla Mahi'nin arasını. Mahi Allah rəhmət eləsin, şəhid oldu. Kombat da indi qazıdır, yaraldı. Yəni ki, onlarda elə şeylər var idi. Mahi hətta F1-i atıb, Mahi özün F1-in üstünə verib ki, qoy kombat yanındakı yoldaşlarına bir şey olmaz. Müharibənin ilk iki günü, yəni ki, elə şaxta, elə soyuq oldu ki, müharibənin iki günü bizə maşın gəlmədi. Bizim olduğumuz yer erməni görürdü deyə maşın yolu, maşın gələ bilmirdi. İki gün qayanın üstündə üstümüzə ədyal atıb yatırdıq. Səhər dururduq ki, ədyal don vurub taxta kimidir. O üstümüz bumbuz, hər istəyirdi ki, isinək, neynə, dururduq, qaçırdıq, eləyirdi, hərəkət edirdi, o diyandırırdıq. Düşmənin ən çox ordusu yığılan yer Kəlbəcərdi. Kəlbəcər Azərbaycanın ən böyük zonasından olduğuna görə düşmənin bizimkilər alınan iş gördüklərinə görə o düşmənə anlatdıq ki, hücum Kəlbəcərdən olacaq. Düşmən də bütün nə ordusu var, yığmışdı Kəlbəcərə bizim qabağımıza. O, Mayıs Bərxudarov gözəl bir söz deyibdi, sizin hərbi hissə torpaq verməyibsə, sizə havaldır. Yəni ki, o qədər ordusu var idi ki, bizim qabağımızda, o qədər texnikalar yığmışdılar ki, amma şükür Allaha axıra qədər döyüşdü. Biz Kəlbəcər alınandan sonra ora getdi. Yəni ki, orada elə ordu yığmışdılar ki, ruh düşkünlüyü şəhid verəndə, yəni biz şəhid verəndə, yaralı verəndə müharibənin 6-cı günü şəhidimiz oldu. İstər-istəməz hamıda ruh düşkünlüyü oldu ki, bizə biraz dəstək gec gəldi, ona görə ruh düşkünlüyü oldu ki, görən axırı necə olacaq, salamat qala biləcək, evə gedə biləcək, hamıda o qorxu olur. Onu fikirləşdik. Şükür Allaha bu gün mən Kəlbəcərdə xidmət elədim. Artıca 3 ay Kəlbəcərdə oldu, çətinliyi gördü. Düzdür, orada da çox çətinliyi çəkdi. Amma şükür Allaha bu gün torpaqlar özümüzdədir. Mən çətinliklə də olsa, əzabla da olsa o torpaqları biz aldıq. Təzəlicə gəlmişik, təzəlicə buraxıblar. Yəni ki, ilk 2 illik xidmət eləyən Kəlbəcərdən ilk təxsislər bizi. Müraciət eləyəcəm, yəni ki, Lerkin İcra Hakimiyyətinə də müraciət eləyəcəm, Binədədə Bələdə müraciət eləyəcəm. Mən Avropa çempionu olmuşam, 8 dəfə də Respublika çempionu olmuşam Muay Thai üzrə. Yəni ki, özüm də 2 ildir məşqçilik eləyirdim. İndi müraciət eləyəcəm ki, burdan mənə bir torpaq versinlər, bir şey versinlər, zal tikim, yenə də bu vətən üçün döyüşdə yetişdirək. Yəni ki, kafelərdən, klublardan, başqa yerlərdənsə məncə zalların çox olmağı elə müharibəyə döyüşçü yetişdirmək üçün böyük şəraitdir. O şərait də bizə yaratsınlar, biz də yetişdirir. Məncə bunu eləməlidirlər. Hətta məncə borclardır. Çünki o torpağın, torpaqda biz yatmışıq, qarda biz yatmışıq, çətinliyi biz görmüşük, müharibəni biz görmüşük. O bizim borcumuz idi, onu elədi. Onların da borcu indi bizə dəyər verməkdir. O müharibədə nə çətinlik olub, biz onları olmalıdır, müharibə şəraitidir, onunla bağlı heç bir problemimiz yoxdur, gəldi, keçdi, şükür Allah. Amma indi bizə dəyər vermək, dəstək vermək onların əlindədir, yəqin ki, verəcəkdir.